Paris'te Azerbaycan'da gıda təhlükəsizliyinin təmin edilməsiyle bağlı atılan addımlar da yüksək qiymətləndirilib. Azerbaycan nümayəndə heyətinin keçirdiyi müzakirələr zamanı da bildirilib ki, Ermənistanın işğalçılıq siyasəti regionun qıda təhlükəsizliyinə ağır zərbədir. Daha ətraflı Qərbi Avropa ölkələri üzrə təmsilçimiz Elzar Ağayev xəbər verir. Beynəlxalq arenada Azərbaycanda həyata keçirilən sosial islahatlar və bu islahatların tərkib hissəsi kimi Qida Təhlükəsizliyi Agentliyinin yaranması fəaliyyəti insanların həyat səviyyəsinin yüksəldilməsinə atılmış effektiv addım hesab edilir. Parisdə keçirilən görüşlərdə aparılan müzakirələr zamanı bu bir daha öz təsdiqini tapdı. Azərbaycanda heyvan mənşəli qida məhsullarının təhlükəsizliyi ilə bağlı ciddi addımlar atılır. Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli bildirdi ki, pilot layihə kimi Abşeron yarımadasında xəstəlikdən azad zonanın yaradılması, sonraki mərhələdə bütün Azərbaycan ərazisində heyvan xəstəliklərinin tam tənzimlənməsi nəzərdə tutulur. Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının baş direktoru Monique Elua təşəbbüsü yüksək qiymətləndirdi və bu addımın Azərbaycan əhalisinin yüksək keyfiyyətli qida ilə təmin edilməsi ilə yanaşı ölkənin ixrac potensialına da müsbət təsir göstərəcəyini diqqətə çatdırdı. Azərbaycan fitosanitar təkmilləşmə, qida təhlükəsizliyinin təmin olunması sahələrində bir sıra uğurlu islahatlar keçirib. Dövlət başçısının qərarı ilə Qida Təhlükəsizliyi Agentliyinin yaradılması böyük uğurdur. Biz Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı olaraq ölkənizin bu sahədə həyata keçirdiyi effektiv islahatlar dəstək verməyə hazırıq. Heyvan məhsullarının keyfiyyəti ilə yanaşı ticarət tərəfdaşlarının etibarını qazanmaq da vacibdir. Əminəm ki, Azərbaycan bu istiqamətdə də uğur əldə edəcək. Müzakirələr zamanı Ermənistanın işğalçılıq siyasətinin regionun qida təhlükəsizliyinə ağır zərbə olduğu da bildirildi. Azərbaycanın nümayəndə heyəti diqqətə çatdırdı ki, işğal altında olan ərazilərdə bitki örtüyünün bioloji dəyişməsinə, xəstəliklərin yayılmasına nəzarət edilmir. Avropa və Aralıq Dənizi Bitki Mühafizəsi Təşkilatının baş direktoru Niko Horn işğal faktının fəsadlarından xəbərdar olduğunu, Ermənistanın bu cür müzakirələrdən yayındığını təəssüflə qeyd etdi. Azərbaycanın bitki mənşəli məhsulların ixracı sahəsində böyük potensiala malik olduğu da vurğulandı. Azərbaycanın müzakirələrə açıq olması, qida təhlükəsizliyinin təmini üçün təcrübə mübadiləsində maraq göstərməsi mühüm əhəmiyyət daşıyır. Ölkənizin geniş ixrac potensialı var. Bunun üçün lazımi standartları Azərbaycanın qısa müddətdə mənimsəyəcəyinə əminəm. Bizim maraqlı mövqelər ondan ibarətdir ki, Azərbaycanın heyvan mənşəli məhsullarının Avropa Birliyi ölkələrinə ixracına nail olmaq. Çünki bu bazar Azərbaycan üçün çox maraqlı olan bir sahədir. Bildiyimiz kimi heyvan sağlamlığının və baytarlıq nəzarətinin ölkə ərazisində təşkil olunması, ölkənin bioloji təhlükəsizliyinin təşkil olunması deməkdir. Bu isə insanların sağlamlığı ilə, məhsuldarlığın artması ilə yanaşı, eyni zamanda həmən sahədə olan məhsulların ixrac potensialında artmasına səbəb ola bilər. Müzakirələrdə əhalinin təhlükəsiz və yüksək keyfiyyətli qida məhsulları ilə təmini məqsədi ilə Azərbaycanda dövlət səviyyəsində həyata keçirilən islahatlar yüksək qiymətləndirildi. Elzar Ağayev, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Paris, Fransa.